Hoş gördük sizleri. Bizim sazın, sözün sehrində bizi izləyən dəyərli tamaşaçılarımız. Həmişə olduğu kimi yenə də bir-birindən dəyərli, bir-birindən maraqlı qonaqlarımızla sizin görüşünüzə gəldik. Hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılarımız, dəyərli sazı sözü sevən, izləyən tamaşaçılarımız. Bəli, Solmaz xanım anons etdi, bugün bir-birinə maraqlı qonaqlarımız, maraqlı ifalarımız olacaq. Odur ki, kanalı dəyişməyin, ictimai televiziyanı izləməkdə olun. Və ilk olaraq belə sözü vermək istəyirəm bizim gənc ifaçılarımıza, Elvin Laçınlı, gözəl solo saz ifaçımız və gözəl bir az yaşlı bir xanım balamız var. İstəyirəm onu da sizlərə təqdim edim, Günel Qəmbər qızı. Elvinin müşahiyyəti altında solmasam, gözəl bir şehir parçası alacaq, amma təbii ki, qonaqlarımızdan sonra. Qonaqlarımız isə kimlərdir? Bizim dəyərli dostumuz daimi saz, söz olan məclislərdə dəvətləri böyük məmnuniyyətlə qəbul edib həmin verilişlərə gələn dəyərli dostumuz Şahin Gincəli bugün bizlərlədir. Həm də dost kanallarının birində yayınlanan aşıq müsabiqəsində qızıl saz laureatı olub, yəni qızıl saz əldə edib, böyük tamaşaçı kütləsi qazanıb, hörməti qazanıb və digər bizim gözəl müəllimimiz, gözəl sənətçimiz Fikrət Borçalı bugün bizlərlədir. Hər vaxtınız xeyir olsun. Buyurun, siz də öz növbənizdə tamaşaçılarımızı salamlayın. Saz haqqında ustadlarımız gözəl şeirlər yazıblar. Onlardan birini sizlərin nəzərinə çatdırım, tamaşaçıların eləcə də bütün Azərbaycan xalqının Aşıq Cəlal, ustad Aşıq Cəlal deyib ki, sədəfli saz məni dindir, çox yaxın da aram sənlən, döyünən qəlbim sənindir, o səbəbdən varam sənlən. Gözü dolar bulaqların, yağış yağar narın-narın, vurğun gəzən oylaqların zirvəsinə varam sənlən. Ayrı düşmə gəl cəlaldan, duya bilməz sənin nadan, halalsan başdan, binadan, heç uyuşmaz haram sənlən. Bir daha verilişimiz uğurlu olsun, hər birinizə can sağlığı. Təşəkkürlər. Buyurun Fikrət müəllim. Bütün tamaşaçılarımızı salamlayırıq və həmişə sağlı sözlü. Efirdə sizi təqdimatınızda görüşə gələk. Təşəkkürlər. Var olun, gözəl şehir parçası aldıq Şahik müəllimdən. İndi isə gənc bizim balamızdan Günel Qəmbər qızı və Elvin Laçınlı. Söz sizdə. Dağlar.
hey dağlar. O daşlı kəsəkli yollara qurban. Qayalarda bitən güllərə qurban. Atasız, anasız illərə qurban. Səndə bir məzarlıq seçəydim dağlar. Yaxşı demədiyim pis günə şükür. Qəlbim intizarda, gözüm yaş tökür. Bu ki həyat deyil, Məcid qəm çəkir. Səndə gəzib sənlə köçəydim dağlar. Səndə gəzib sənlə köçəydim dağlar. Çox sağ olun Günel bala. Sizin nə qədər böyük ürəyiniz var, nə gözəl səs tembriniz var sizin. Valla, mən şairə olaraq bayıldım sizə. Artıq gələcəkdə sizə rəqib bir balamız yetişir, belə deyək, Solmaz xanım. İnşallah. Var oldu, oradan da gözəl bir şeir parçasıydı. Bunun üçün Elvin Laçınlıya da dərin təşəkkürümüzü bildiririk. Allah var eləsin, sazımız, sözümüz. Demək olar ki, yaşayır Şaiq müəllim. Elə bizim gül balamız dağlardan söylədi şeirini. İstəyirəm, elə sözü verim dağlar oğluna, elə incəli balasıyam. Gözəl bir ifanız var. Elə o ifanı artıq təqdim eləyək tamaşaçılarımıza.
Çox sağ olun Şaiq bəy. Çox gözəl ifaydı. Doğrudan da pozitiv bir musiqi idi. Var olun, təşəkkürlər. Firəm Ay Yusuf bəy, verilişin əvvəlində də qeyd etdiyim kimi, verilişimizin maraqlı qonaqları çoxdur. Bəli. Mən burada bir xanım aşığımızı görürəm. Gözəllər gözəli, bəli. Gözəllər gözəli. Lətfə çeşməli bu yüzlərləndir, bəli. Xatırladım ki, Lətfə xanım, sonuçam, gözəl bir musiqi bugün ərmağan edəcək. Böyük məmnuniyyətlə dinləyək, tamaşaçılarımız da dinləsin. Lətfə xanım, doğrudan da elə hamımız sevdik. Həm ekran başından izləyən tamaşaçılarımız, həm bugün burada bizlərlə olan qonaqlarımız. Bu məqamda sözü vermək istəyirik Fikrət Borçalıya. Doğrudan da Borçalı saz söz ocağından biridir. Orada gözəl ustad aşıqlarımız olub və istəyirəm Fikrət müəllim qeyd eləsin, indi hazırda bizə hansı musiqini ərmağan edəcək. Çox sağ olun bir daha Yusuf müəllim, qohumların, dostların, xahişindən Osman Qağanın, Osman Sarıvəllinin yazdığı Mamaoğlu şehrini Dubeyti havası üstündə ərman eləyəcəm tamaşaçılara. Səhv etmirəmsə, Hüseyin Saraşdı da bu musiqi. Osman Sarıvəlli bu şehri
elə yazıb ki, elə bir aşıq yoxdur ki, o havanı oxumamış olsun. Vallahi. Bu gün də Fikrət müəllimdən alaq həmin ifanı. Bəli. Kəsmədiniz iki gündə, Osman deyər, bu iki gündə laf qocaldım, ay mamoğlu.
Təşəkkürlər, təşəkkürlər Fikrət müəllim. Buyurun, əyləşin və xatırladım ki, dəyərli tamaşaçılarımız rəlləyən dəqiqələrdə Fikrət Borçalının tələbəsindən olan gözəl yeniyetmə bir aşığımızın da ifasını alacaq. Rəlləyən dəqiqələrdə təbii ki, bizi izləməkdə olun. Verilişimizin bu məqamında dəyərli tamaşaçılarımız, Solmaz xanım, istəyirəm Elvin Laçınlıdan gözəl bir türk sazında ifa alaq və xatırladım ki, Elvin Laçınlı gənc olmasına baxmayaraq həm milli sazda, həm də türk sazında gözəl ifalar edir və bugün də gözəl ifalarından birini təqdim edəcək. Sinizatorda isə onu müşahidə edən dəyərli dostumuz Elmir qardaşımızı salamlayıram. Buyuraq, böyü məmnuniyyətlə dinləyək. Thank you.
İndi isə Yusuf bəy, görəm növbəti qonağımıza artıq. Çünki biz tamaşaçılarımıza söz vermişdik, bir-birindən maraqlı qonaqlarımız olacaq, maraqlı ifalarımız olacaq. Odur ki, sözü verin bizim dəyərli dostumuz, gözəl aşığımız, belə deyək, xalqımız tərəfindən sevilib seçilən aşıqlarımızdan olan Elnur Nərmanoğluya, onun da ifasını dinləyək.
Təşəkkürlər, təşəkkürlər Elnur bəy, var olasınız, doğrudan da gözəl ifa idi, möhtəşəm ifa idi. Fikrət bəy, istərdim bax tələbəniz haqqında qısa olaraq məlumat verəsiniz və hansı havanı ifa edəcək? İsmail Darvazlı. Borçalı mahalından, elə deyil mi? Darvaz kəndi, gözəl Darvaz kəndi. O əsli kökü oradandır, gözəl ziyali ailəsindəndir. Naxçıvanı havası olacaq, solo çalınır. Solmaz xanımın ən sevdiyi ifalardan biridir Naxçıvanı havası. Bəli. Buyursun deyirəm İsmail Darvazlı. Bəli, böyük məmnuniyyətlə izləyək. Çox sağ ol, İsmail. Bu musiqi mənə xüsusilə böyük zövq verdi. Şahik müəllim daha yaxşı vurğulayar yəqin ki.
belə gənclər yetirmək, yetişdirmək biraz çətindir. Yəni biraz güc tələb eləyir, enerji tələb eləyir və sağ olsun ki, gəncimiz gözəl ifa elədi, amma müəyyən, yəni təbii ki, biz bunları qeyd eləməli, müəyyən məqamlarda Naxçıvanlı havasında müəyyən o güllər ki var, belə deyək, aşıq dilindən, saz söz dilindən desək, həmin məqamlarda bir balaca, təbii bu da efirdən irəli gəlir, yəni milyonların qarşısına çıxıb və sizi kimi ustadların qarşısında belə deyək, yüksək cəsarətlə öhdəsindən gəldi. Şaiq müəllimin tələbələri də çoxdur. İnşallah növbəti efirlərimizdə dəvət edərik. Gəncimiz haqqında fikirlərinizi alaq. Allah var illəsi bu gözəl balamdır. Yəni, Fikrət qardaşımız onun müəllimidir. Yəni, belə baxanda normaldır, bəli, yaxşıdır. Onun atası Nərman qardaşımız, bəli, əmsi Müzəffər, onlar çox gözəl saz ifaçılardılar özləri üçün. Onlar Aşıq Cəlalı görüblər, Aşıq Cəlaldan bəhrələniblər. Bəli, Elnur da maşallah olsun, barmaqları qızıldı, gördün neynədir. İndi Allah qoysa bu balamız da böyüyəndə o da Elnur kimi təbii, gözəl bir ifaçı olacaq. Amma böyük cəsarət tələb edirdi bugün bizlərlə birlikdə olmaq. Yəni bizlər deyərkən siz ustadları nəzərdə tuturam, yəni onların qarşısında ifa eləmək həqiqətən də cəsarət tələb edir. Var olsun İsmailə dərin təşəkkürümüzü bildirirəm. Və bu arada istəyirəm növbəti qonağımızı dəvət edim. Xatırlatım ki, hər bölgədən bizim aşıqlarımız, qonaqlarımız var. İstəyirəm gözəl və gənc ifaçılarımızdan biri olan, dəyərli dostumuz olan Nurlan Şınıqlını, Gədəbəy mahalından, yəqin Şaiq yaxşı tanıyar, layihələrimizin birində də olub. Nurlan Şınıqlını dəvət edim və ondan gözəl bir ifa alaq. Təşəkkürlər, təşəkkürlər Nurlan. Çox sağ ol, ay Nurlan valla. Valla, çox gözəl ifa idi.
bu böyüklükdə ifa böyük ürək tələb eləyir. Bəli. Halal olsun sənə. Bunun elə böyük ürəyi var da oradan da var olsun. Onun valideynlərinə təşəkkür edirəm. Daima bax onu izləyirlər. Onun bax bu gözəl möhtəşəm ifaları hazırlaşmağında ona yaxından kömək edirlər. Allah bütün gənclərimizi saxlasın. Allah var eləsin. Yəni sazımıza, sözümüzə dəyər verirlər. Bax bu bizim üçün böyük bir fəxr və qürur verici bir məqamdır ki, gənclərimiz sazımızı, sözümüzü sevirlər və belə deyək, böyük həvəslə ona yanaşırlar. Artıq verilişimiz sona doğru yön alıb. Fikrət müəllim, istəyirəm bu məqamda sizi və bizim İsmail Bağlanın bir gözəl dueti var. Onu da alaq, daha sonra Şahin Gəncəliyə sözü verək.
Təşəkkürlər Fikrət müəllim, var olasınız. Gözəl bir ifadədir. Səhvələmizə baş müxəmməz. Bəli. Təşəkkürümüzü bildiririk. Var olasınız. Tələbəmizə də belə deyək, uğurlar arzulayırıq inşallah. Ara sıra qonağımız olar. Şahik müəllim, artıq vaxt gəldi, çatdı. Bu bir saat hardan gəldi, getdi, hiss etmədik. Təbii ki, sizlərin sayəsində, sizin gözəl ifalarınızın sayəsində hər bir qonağımıza, hər bir ifasılarımıza dərin təşəkkürümüzü bildiririk. Bax, bugün bizlərlə idi. Bu məqamda istərdim Şahik İncəli son sözünü söyləsin və Şahik İncəlidən gözəl bir şeir parçası alaq və daha sonra isə möhtəşəm bir ifa. Buyurun. Çox sağ olun, Ayşim müəllim. Bir daha hər birinizə, Solmaz xanım sağ olun. Bugünkü gün əziyyət çəkdiniz, bizim əziyyətimizi çəkdiniz. Allah hər birinizi var eləsin. Və Yusif müəllim, sən sağ ol ki, qadası. Sən, mən neçə vaxtı sizə baxıram ki, efirlərdə həmişə bax, bu cavanlara həmişə diqqətlə yanaşırsınız. Bunların, bax, bu saz çalanda, oxuyanda onlara ürək verirsiniz, siz qol qanat verirsiniz. Allah sizi var eləsin, doğrudan da dağlar oğlusunuz. Var olun ki, bu cavanlarımıza həmişə önəm verirsiniz, yer verirsiniz. Təşəkkürlər. İstəyərdim bir gözəl şairimizin bir şeirini tamaşaçılarımızın nəzərinə çatdıram. Deyir, ətək çiçəklidir, zirvə qarlıdır. Dağlarda qış ilə yaz qoşalaşıb. Bir maral xəlvəti aşıb bələni bulağın başında iz qoşalaşıb. Bu nədir günöylər getdi xəyala? Boylandı yollara diksindi lalə. Deyəsən hardasa yanır şəlalə. Deyəsən hardasa saz qoşalaşıb. Ürəyi günəşdən nur çəkə-çəkə. Kim imiş eşqini torpağa əkən? Həsrətdən palıda sarılıb cökə. Tel-telə qarışıb. Üz qoşalaşıb. Bu dərələr qoşa, bu dağlar qoşa, ağaçlar, yarpaqlar, budaqlar qoşa, gedirəm sinəmdə bu dağlar qoşa, atıb tənhalığın daşını mən də, qoşa qaydacam bir də gələndə, öpərik telini ay ballı cökə, nazını çəkərik, biz qoşalaşıb. Ağamalı Sadiq Əfəndiyə rəhmət. Allah rəhmət eləsin. Tamaşaçılarımıza can sağlığı. Sağ təşəkkürlər. Təşəkkür edirik. Gözəl bir şeir parçası idi. Belə biz də bugün qoşalaşdıq sizlərlə, bizlərlə birlikdə. Tamaşaçılarımıza gözəl bir veriliş təqdim etdik. Və sonda sizdən gözəl bir ifa alaq. Və bugünlük bu qədər deyirəm, dəyərli tamaşaçılarımız. İnşallah gələn həftə eyni saatda, eyni məkanda görüşmək ümidi ilə. Allah amanında qalın. Vaxtımız o qədər tez keçdi ki, o qədər mənalı, o qədər gözəl keçdi ki, vaxtın, zamanın hardan gəlib keçdiyini heç fərqində olmadı. Çox sağ olun, bir daha sizə minnətdarlığımızı bildirir. Bir daha sizlərlə görüşmək ümidi ilə ayrılırıq. Sağ olun, Allah amanında.
Sana ay Zeynep,